Əziz dostlar, hər vaxtınız xeyir olsun. Mən Vüsal Bərbər Xırdalan. Mən hardayam? Mən məkanındayam. Xırdalandayam. Əziz dostlar, başqa bir yer. Doğrudan da sözün əsl mənasında başqa bir yerdir. Xırdalanda, inşaatın yanında təzə açılıb Qəlyanı, Sayı, futbol kanallarına baxa bilərsiniz. Mən o yerlə sizi tanış eləm inşallah. İzləmədə qalın əziz dostlar. Əziz dostlar, Vüsal stili həmişə başqa yerdə olub. Buyurun, məkanla sizi tanış edirəm. Dostlar, mənim bir borcum idi gəlib burada. Çəkiliş eləyim. Bu məkanı açan insan 7 güllə yarası alan. Hidayət Nəcəfovun obyektindəyəm. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə, veteranlarımıza Allah can sağlığı versin. Buyurun, keçək. Hoş geldiniz. Hoş geldiniz. Allah hayırlı eləsin. Allah xeyir versin. Çox sağ olun. Çox sağ olun. Əziz dostlar, Hidayət Nəcəfov. 7 güllə yarası alan qardaşımızın məkanındayam. Özümə borc bildim bir burada olub. Xoş gördük mənim dəyərli qardaşım. Allah sənə can sağlığı versin, Allah sənə şəfa versin. Yerin xeyirli, uğurlu olsun. Ömrümüzün axırına qədər biz sizlərə borcluyuq. Siz öz borcunuzu vermisiniz. Biz sizə borcluyuq, Hidayət. Harda qulluq eləmisən? Hansı ölkələrdə mənim qardaşım? Mən yaşıma qədər də xüsusi ödələrim. Ehtiyat olan zabiti, 7 güllə arası almış qazi hidayət müdiri. 2020, 2021, 2022-ci illərin tapşırıqlarında fəaliyyət göstərmişəm. Allah sənə kömək olsun. Allah sənə can sağlığı versin. Yerin xeyirli olsun. Əziz Xırdalanlılar, gəlin dəstək olaq inşallah. Mən Vüsal stili də buradayam. Hər birinizi gözləyirəm. Gözəl məkandır, qardaşımız. Gözəl yer açıb, hər bir məzələ, futbol kanalları, hər bir növdə burada qulluq var. Hər birinizi gözləyirəm. Hidayət. İnşallah Allahın köməyi ilə setlərə nə daxildir, müştərilərə nə də qulluq olur, nə də etmir. Sağ olun qardaş. İnşallah çay setləri, qəlyan setləri, pivə setləri, stol üstü oyunlar və xüsusilə futbol azarkeşləri üçün canlı futbol. Möhtəşəm. Və xüsusilə Vüsal stili qardaşımız adından gələnə xüsusi olaraq endirim olunur. Allah səni var eləsin, hidayət. Gəl də xeyirli, uğurlu olsun. Allah bərəkətli eləsin inşallah. Amin. Allah köməyin olsun. Əziz dostlar, Vüsal stilinin adından gələnlərə xüsusi olaraq endirimlər olacaq. Qarabağımızın da oyunları başlayır, hidayət. Uğurlar arzu edirik Qarabağa. Əziz dostlar, izləmədə qalın zəhmət olmasa. Gözəl bir məkandır. Hər birinizi Vüsal stili bu məkanda gözləyir inşallah. Süfrü həmişə açıq olsun hidayət. Allah köməyin olsun qardaş. Əziz dostlar, hər birinizi gözləyirəm inşallah məkanda. Bu mahnı Xırdalandan Vüsal Bərbərə oldu.